Tanıdığımız yəni bilirik ki, kənd yeridir, rayon yeridir, bir nəfər var. Azərbaycanlıdır. Yəni o bu kənddə böyüyüb, bu yerdə böyüyüb, Azərbaycanda böyüyüb. Lakin onun Allaha şərik qoşduğunu görürük. Eşidirik ki, ondan şirk zahir olur. Lakin onun müsəlman olduğunu və yaxud da la ilahe illallah deyini heç vaxt eşitməmişik. Ya da tanımırıq da adamı. Özünü İslam'a nisbət edib etmədiyini də bilmirik. Lakin şirk etdiyini görürük. Bu adamın hökmü nədir? Yəni bununla necə müamilə olunmalıdır? Elhamdülillah bilirsiniz, şərt deyil ki, hamısından eşidəsən şəhadəti. O demək deyil, sənin yanından ki, keçirəcək, əşhədu an la ilahe illallah, əşhədu Muhammed Rasulullah deməli, sən müsəlmansan. Kimdir, sən müsəlman deyilsən. Belə məsələlərə ümumən yanaşılır. Ümumən biz bilirik ki, Şeyxülislam da toxunur bu məsələyə. Necə təyin eləmək olur? Necə təyin eləmək olur ki, adam müsəlmandır. Məsələn, yaşadığı yerdə kifayət eləyir. Yaşadığı yerdə. Və ya məsələn, özü nəsə desə. Və ya əgər eşitməmişsən valideynlərinə və ya valideynlərinin birinə. Və ya məsələn, tutaq ki, insandır, ölüb. Gəlmişsiniz yolda, baxırsınız, bilmirsiniz, müsəlmandır yoxsa yox. Əgər müsəlman ölkəsinə yaxındırsa, o hökmü verə bilərsən ona. Ümum, belə məsələlər, yəni demək istəyirəm ki, ümumən yanaşılır, ümumən. Və bir məsələ var da, qayda, yəqinlik. Şübhənlə aradan gedmir, zənnlə aradan gedmir. Yəqinliyi gərək yəqinli yapara. Məsələn, biz əgər müsəlmanlar yaşayan toplumdursa, çoxluq, ora müsəlman hökmü veririk. Lakin birdən nəsə olsa, yəqin olsaq, ondan sonra müsəlman hökmü vermirik. O ki, qaldı şirk eləyən, insan müsəlman ola bilsin, İslamda qalsın, şirk eləsin və ya İslamda qalsın, küfür eləsin. O demək deyil, o dərhal çıxır. Bəli, küfürdür, şirkdir və s. Bunlar ən böyük günahlardandır, İslamdan çıxarda bilir. Lakin müəyyən adamı çıxartmaq üçün bəyandan sonra olur. Ona hüccət çatır, bəyan olunur ondan sonra. Yoxsa ondan qabaq müşrik hökm vermək və s. Kimlər eləyib, onların dəlilləri qəribədir, yoxdur əslində. İctihaddır sadəcə, bəzi alimlər deyib. Qəribə rəydir bu. Çünki əgər elə yanaşsaq, elə bir firqə yoxdur ki, şirk olmasın sələflərdən başqa. Onu biz Allahın Müslümanı təkfir eləməliyik. Aydındır. Allahın isim və sifətlərində, məsələn, firqələr var, əşarilər, maturidilər, mu'təzillər və s. Onda əhl-i-sünn olan hamısı təkfir eləməlidir. Lakin təkfir eləməyiblər. Baxmayaraq küfür və şirk nə qədədir hər bir firqədə və ya sufiləri götür. Biraz ehtiyatlı olmalı, o ümumi sözlərdən çəkinin. O var xavariclərdə, belə ümumi sözləri atırlar. İndi qardaşlar da, sıralı qardaşlar olub, ayrı bilməsinlər. Deyirlər, hani doğrudan, elə bilirlər ki, bir dənə məsələ budur, şirk budur bir dənə. O qədər şirk var, o qədər küfür var. Lakin buna baxmayaraq, bidətçilər götür, şirklə nə qədər şirk var, nə qədər küfürlər var. Lakin əhl-i-sünnə onları təkfir eləməyib. Ümumən hətta xüsusən də təkfir eləməyiblər. Gəlib ayrıca başlamayıblar təkfir ofisi açmaq. Bir-bir gətirib, təkfir, sən kafirsən bura, sən sağa, sən sola. Hələ şey olmuyor, biz sələflərdən görməmişik belə şey. Aydındır? Bəli, insan kafir ola bilər, müşrik ola bilər. Lakin sələf mənhəcinə uyğun, qaydalarına uyğun. Amma sən heç nədən gəl götür, deyinə belə, onda bəs, onda sənə lazımdır gərək o işləri də onu təkfir edəsən. Yox, bu qapını açmaq düzgün deyil. Xüsusən sıralı adamlar bu məsələyə girişməsinlər. Həmçinin sualın sonunda belə bir şey yazılır ki, yəni onunla necə müamilə etməli? Onunla müamilə, müsəlmandırsa müsəlman, kafirdirsə kafir. İndi var belə fikir, qəribə fikirdir bu tüsü, qəribə fikir. İndi bu fikirləri yayırlar. Bəzi alimlər, hətta müasirlərdən Saudiyada deyiblər belə, göy ki, kim şirklidir, müşrikdir, ona müşrik müamilə verirsən, axirətdə isə imtihan yox. Əgər bu dünyada müşrikdirsə, axirətdə nə olur, müşrik olmur, imtihan necə olacaq? Qəribə rəydir, yox. Ona dəlil yoxdur. Aydındır, iştihaddır bəzi alimlərin. Həmçinin sual vermək istəyir ki, Bəli. Deməli, bu insan deyir, mən tanımıram da, hər hansısa bir insan, amma ondan şirk zahir olur. Sonra da soruşur ki, necə müamilə edin? Olmazmı ki, müamilə etməmişdən qabaq soruşsun özündən? Yox, siz hələ deyil də. O qapını da açmaq istəmirik. Soruşacaq olur, bilsin, avam da deyəcək, belə, qutardı, mən hökm vermişəm. Biri deyir, atam kafirdir. Nəyə görə? Mən hüccət qaldırdım ona. Bu məsələ düzgün deyil, xüsusən sıralı adamlar toxunmağın məsələyə. Ona görə Şeyx Fovzan deyir ki, təkfir məsələlərində, hətta elm tələbələrinə müraciət etmək düzgün deyil. Alimlərə müraciət etmək lazımdır. Bu qapını açsaq,
Hamı başlayır bir-birini təkfir eləməyə. Necə xavariclər özləri düşüblər bu bəlaya. Onlar bir-birlərini təkfir eləyirlər. Bunlar oturur o tərəfdə deyir kafir. O birisilər də o birisi tərəfdəkilər deyir kafir. Çünki elə yaranıb ki, şeytan da onları belə anladır. Kafir deyəndə ləzzət alır. Həmçinin imanını təzələyir və həmçinin deyir ki, Allaha belə yaxınlaşıram, ləzzət verir. Yəni, təkfir eləməsə darıxır. O da təkfir eləyiblər və təkfiri dinin ən əsas məsələsinə qaldırıblar, yüksəldiblər. Təkfir eləməyəndə darıxırlar. Və ya şübhələnirlər ki, bir nəsə az təkfir elədim mən. 5-6 nəfəri. Sansı bir 30-40 nəfər təkfir eləyim, ləzzət alım. Bu, çoxsu da hələ adamların xəstədirlər. Psixoloji xəstəlikdir. Şeyx Allah razı olsun. Yenə də deyəcəklər siz xavariclərdən, təkfirdən çox danışdınız. Halbuki siz də demişdiniz ki, hələ az danışırsınız. Yenə də toxundunuz o məsələlərə. Bunun dəvətçiləri var şeyx. Hansı ki deyirlər ki, bir səsində deyir ki, şiş qoşdu, nə müsəlman. Digər səsdə deyir ki, bəs bütün firqələr qardaş olmalıyıq. Bunu dəvət edənlər var. Bunlara qarşı bizim mövqeyimiz. Bilirsiniz, o Əlixandır, onun kimilərdir. Biz indiyəcən təəccübləyirik, ona qulaq kim asır? Biz təəccübləyirik, ona hələ qulaq asan da var. Yəni belə adamlara. Ona qulaq asır, xavariclər azal. Etiraf eləmək lazımdır ki, o Rus demişkən Lübümçkidir. Məsələn, kimlərin, hansı firqələrin yəni sevimlisidir. Xavariclərin də bir hissəsinin sevimlisidir o. Ne üçün? Hərdən onlara uyğun danışır. Onları sevindirmək üçün. Olmaz elə. Yəni aydın olmaq lazımdır. Artistlik almaq lazımdır. Burada belə demək, burada belə demək. Açıq, aydın, öz mövqeyi bildiyinə. Nəinki o, ümumiyyətlə hamısına. Həmçinin mövzu açılmışkən, həmin şəxs iddia edir ki, 20 il bundan öncə tələbələr onun valideyni təhqir ediblər. Nəsə kağız və ya məqalə paylaşıblar. Lakin o kağızı heç kimə göstərmir. Amma şübhə atmağına davam edir ki, məni təhqir edəni və valideyni təhqir ediblər. Bu barədə nə deyə bilərsiniz? Hər şey yazıb 20 il, 2005-ci ildə özdə. Düzü o məqalə barədə, bəli, yadıma gəlir. O məqalə bir ərəblə, burada yaşayan ərəblə onun arasında olan məsələ idi. Ümumiyyətlə, iki nəfərin olan arasında məsələni lazımdır çıxartmaq. Özü də dünyavi məsələdir. Dini olsaydı, düzgün deyil. Məsələn, mən eşmə kiməsə nəsə deyib. Yəni dünyavi məsələdə. Dini məsələ hamımıza aiddir. Amma dünyavi məsələ hamımıza aid deyil. İki nəfərin arasında olan məsələdir. O yazıb ona, o yazıb. Bizim xəbərimiz yoxdur. Hətta o Yaşar qardaşa bir neçə gün qabaq deyim ki, o məqalə nə deyir? Deyir ki, bir dənə məqalə var səndə. Deyir, məndə yoxdur o məqalə. Deyir, bizdə yoxdur. O saxlayıb, onda var. Çünki o yayırdı onu. Özü yayırdı. Özü yayırdı. Məscid hamı şahiddir buna. Özü yayırdı. Bizim xəbərimiz yox idi ondan. Sonra bir yayanda vərəqlə belə gəzirdi məsciddə. Hamısını yayırdı. O sadəcə, o ərəb buna yazıb ki, yəni sən orada kimisə anası və s. qəsd olunmur. O adam qəsd olunur ki, sən yəni belə adamsan. O başqa məsələdir. Orada anadan söhbət gəlmir. Düzdür, sadəcə məqalə adı hələdir. Amma başqa məqsəddir. Ümumiyyətlə, belə şey qaldırmaq düzgün deyil, səhvdir. Ümumiyyətlə, hətta düşmənin olsa olmaz kiminsə valideyninə toxunmaq. Sözün varsa özündən danış. Amma valideyninə toxunmaq, ailəsinə toxunmaq, o yaxşı əlamət deyil. Yaxşı deyil o. Yaxşı deyil, düzgün də deyil. Bunun sizə nəsə bir aidiyyəti var, çünki o sizsindədir. Danışır o adam bilirsiniz, o adam biraz belə, nə deyim ona, psixoloji deyil, nədirsə. O adam elə o vaxtdan deyir ki, onu öldürmək istəyirlər, özləri qamət öldürmək istəyir. Bu adamdan nə gözləyirsən? Yəni adam zənnidir, zənnlə yaşayandır, şübhələrin hamısından. Allah şəfa versin, nə deyək? Allah şəfa versin.